Salamlar, kanalıma xoş gəldiniz. Allah bütün tutulan orucları, edilən duaları qəbul etsin. Bu gün sizlerle qıymalı badımcan reseptini bölüşəcəyəm. İftar menyu və keçəy hazırlanmasına. Əvvəlcə 3 ədəd böyük badımcanları belə zolaqlı formada soydum və halqa-halqa doğrayıram alışdığınız qədər ə, böyük patlıcanlar seçin. Bu patlıcanların hamısını doğradıqdan sonra üzərinə bir yemək qaşığı duz və üzərinə çıxacaq qədər su əlavə edirəm, təxmini 3 stəkan və 15 dəqiqə gözlədirəm. Daha sonra soyunu süzüb qızardıram. Badımcanların hamısını çox yox, azca qızardıram. Və qızartdıqdan sonra yağını çəkmək üçün salfetkanın üzərinə qoyuram. Daha sonra eyni tavaya 2 ədəd orta boy sanı doğrayıram və əzə rəngini dəyişəndən sonra üzərinə təxmini 200 qram çəkilmiş dana qıymasını əlavə edirəm və qovururam. Mən daha sonra üzərinə 2 ədəd bibəri doğrayıb əlavə edirəm. Və qarışdırıram. Mən daha sonra doğradığım 3 pomidoru da əlavə edirəm və qapağını örtürəm. Tavanın pomidorlar suyunu buraxsın və bibərlər də bişsin və artıq bişib. Daha sonra üzərinə duzunu əlavə edirəm. Bir silmə yeməyi qaşığı duz əlavə edirəm və bir çay qaşığı toz qırmızı istiot əlavə edirəm. Ədviyatlar zövqə görədir. Və sonda üzərinə bir dəstə cəfərini doğramışam, ona əlavə edib qarışdırıram və ocağın altını söndürürəm. Və padımcanlarımı borcam qabının içinə yığmışam, üzərlərini qaşıqla bu formada biraz yastıladıram. və bişirdiyim qıymanı badımcanların üzərinə əlavə edirəm. Çalışdığınız qədər bol bol olsun üzərinin qıyması. və üzərinin sosu üçün qaba bir yeməy qaşığı tomat və 2 stəkan qaynar su əlavə edirəm. və tomat açılana dəq qarışdırıram. Mən daha sonra hazırladığım badımcanın üzərinə gəzdirirəm. Və sonda yeməyimizin üzərinə dilimlədiyim həmindara və bibərə əlavə edirəm və 200 dərəcədə üzəri qızarana dəyək bişirirəm. İndidən hazırlayacaq olan hər kəsə nüş olsun deyirəm. Kanalıma abunə olmağı, videomı bəyənib, yorum yazmağı unutmayın. Hələlik